Yeni Azərbaycan Partiyasının Mərkəzi Aparatının inzibati binasında qan vermə aksiyası keçirilib. Aksiyada partiyanın Mərkəzi Aparatının əməkdaşları da daxil olmaqla 300 nəfərə yaxın YAP üzvü iştirak edib. Qan vermə aksiyasına Mərkəzi Qan Bankını təmsil edən tibbi heyət cəlb olunub. Toplanan qan talasemiya və irsi qan xəstəliklərindən əziyyət çəkən insanlar üçün istifadə olunacaq. Yeni Azərbaycan Partiyasının Nəsim rayonunun təşkilatı olaraq biz də istədik öz tövbəmizi verək və biz də bugünkü aksiyada iştirak edirik və mən belə aksiyalarda tez-tez iştirak eləmişəm. Bu qan vermə aksiyasında əsas məqsəd qan xəstəliyi olan uşaqları, əsasən də talasemiyalı xəstəliklərə yardım məqsədi daşıyır. Xoşbəxtəm ki, bugün mənim verdiyim bir damla qan bir neçə uşağı, bir neçə Azərbaycan gəncini və nəhayət gələcəyin əsgərini xilas edəcək. Sevindirici haldır ki, bu tip aksiyaların keçirilməsi ölkəmizdə geniş vüsət almışdır. Qan verib kimisə həyatının müsbətə doğru dəyişməsində iştirak etdiyim üçün özümü çox xoşbəxt hiss edirəm. Birinci dəfə deyil qoşuluram qan vermə aksiyasına, bu üçüncü dəfədir. Bilirsiniz, əgər mənim qanım kiməsə lazımdır, demək mən şanslı bir adamım. Qan vermə aksiyasında 18-65 yaş arasında olan şəxslər iştirak ediblər. Qana daim ehtiyacı var, qan heç bir dərman preparatları ilə əvəz oluna bilməz. Bizim ölkəmizdə hal-hazırda 1500-ə yaxın talasemiya xəstəliyindən əziyyət çəkən pasiyentlərimiz vardır ki, onlar da 2-3 həftədən bir qan transfuziyası edirlər. Bir şəxs qan verərsə, 3 ehtiyacı olan xəstənin həyatını qurtarmış olur. Qeyd edək ki, Yeni Azərbaycan Partiyası ənənəvi olaraq hər il qan vermə aksiyaları keçirir. Xüsusilə də birinci vitse-prezident, Heydər Əliyev Fondunun prezidenti, YAP sədrinin birinci müavini Mehriban xanım Əliyevanın təşəbbüsünə qoşularaq qan vermə aksiyaları təşkil edir. YAP mərkəzi aparatında keçirilən növbəti qan vermə aksiyası da partiya üzvlərinin ölkəmizdə həyata keçirilən humanist tədbirlərdə fəal iştirakının daha bir göstəricisidir.